Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Bugün bir qrup şəxs fəvvarələr meydanında etiraz aksiyası keçirməyə cəhd edib. Polis aksiyanın qarşısını alıb. Hadisə zamanı jurnalistlər də olmaqla bir neçə şəxs saxlanılıb. Bugün martın 19-unda saat 12 radələrində bir qrup şəxsin fəvvarələr meydanında aksiya keçirmək cəhdinin qarşısı polis tərəfindən alınıb. Aksiya zamanı bir neçə şəxs mülki geyimlilər tərəfindən saxlanılıb. Həmin şəxslərlə birgə aralarında Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlının da olduğu jurnalistlər də saxlanılıb. Saxlanılan şəxslər Səbai rayon polis idarəsinin 39-cu polis bölməsinə aparılıb, daha sonra jurnalistlər sərbəst buraxılıb. Xatırladaq ki, hələ bir müddət öncə sosial şəbəkələrdə martın 19-u saat 12 radələrində Bakıdakı fəvvarələr meydanında etiraz aksiyası keçiriləcəyi ilə bağlı məlumatlar yayılmışdı. Həmin məlumatlara görə aksiyada hakimiyyətə müxtəlif məsələlərlə bağlı etirazlar ediləcək. Nəzərdə tutulurdu. Qazaxıstan prezidenti Nursultan Nazarbayev xalqına müraciət edərək istefa verdiyini bəyan edib. Qazaxıstan prezidenti Nursultan Nazarbayev xalqa müraciətində istefa etdiyini bəyan edib. Mən prezident postunda səlahiyyətlərimi dayandırmaq barədə qərar qəbul etmişəm deyə dövlət başçısı bildirib. Ölkə prezidenti vəzifəsini yeni seçkilərə qədər Qazaxıstan parlamentinin yuxarı palatasının sədri Qasım Jomart Tokayev icra edəcək. Xatırladaq ki, Nursultan Nazarbayev 1990-cı ildən Qazaxıstana rəhbərlik edirdi. Ukrayna hüquq mühafizə orqanları azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifovun adamlarından olan Kondur ləqəbli kriminal avtoritetin rəhbərlik etdiyi qruplaşmanı zərərsizləşdirib. Ukrayna hüquq mühafizə orqanları Odessa şəhərində qəsbkarlıqla məşğul olan cinayətkar dəstəni zərərsizləşdirib. Dəstəyə Lotu Qulinin adamlarından biri Azərbaycandan olan Kondur ləqəbli kriminal avtoritetin rəhbərlik etdiyi məlum olub. Məlumata görə dəstə üzvləri cari ilin fevralında Odessanın Suvorov rayonunda adı açıqlanmayan kişinin 110 min qrivnini və Nissan markalı iki avtomobilini əlindən alıblar. Bundan sonra onlar qurbanından yenə pul tələb ediblər, lakin həmin şəxs polisə müraciət edib. Dəstə üzvləri onunla yenidən görüşüb 5000 dolları və Hyundai markalı avtomobili almaq istəyəndə polis tərəfindən saxlanıldılar. Adı Kürü qalmaqalında hallanan Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərindəki fövqəladə və səlahiyyətli səfiri Daşqın Şükarovun geri çağırılması haqda sərəncam imzalanıb. Prezident İlham Əliyev Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərindəki fövqəladə və səlahiyyətli səfiri Daşqın Şikarovun geri çağırılması haqda fevralın 25-də sərəncam imzalayıb. Martın 7-sində isə Xarici İşlər Naziri Elmar Məmmədiyarov Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərindəki səfirinin müavini Leyla Süleymanovanı bu ölkədəki müvəqqəti işlər vəkili təyin etmək barədə əmr imzalayıb. Leyla Süleymanova yeni səfirin təyinatına qədər müvəqqəti işlər vəkili vəzifəsini icra edəcək. Bununla belə Azərbaycan Xarici İşlər Nazirliyinin rəsmi saytında Daşqın Şikarov hələ də Birləşmiş Ərəb Əmirliklərindəki səfir kimi göstərilir. Xəbər verdiyimiz kimi səfir Daşqın Şikarovun adı biabırçı oğurluq qalmaqalına qarışıb. Məlum olub ki, diplomat Azərbaycan hökumətinin Əbu Dabi hökumdarı Xəlif İbn Zayed Əl-Nahayan üçün nəzərdə tutulmuş kürü hədiyyəsini mənimsəyib. Söhbət 10 banka kürüdən gedir. Habelə səfirlikdə 500 min dollara yaxın vəsaitin mənimsənildiyi üzə çıxıb və hazırda bununla bağlı araşdırma aparılır. Daşqın Şikarov 2016-cı ilin yanvarında Birləşmiş Ərəb Əmirliklərində səfir olub. Ondan əvvəl isə Azərbaycanın Pakistandakı səfiri vəzifəsini tutub. ATƏT Kriminalaz saytının baş redaktoru Anar Məmmədovun məhkum edilməsini pisləyib. Bu barədə ATƏT-in kütləvi informasiya vasitələrinin azadlığı üzrə nümayəndəsi Harlem Dezir Twitter hesabında yazıb. ATƏT Kriminal Az saytının baş redaktoru Anar Məmmədovun məhkum edilməsini pisləyir. ATƏT-in kütləvi informasiya azadlığı üzrə nümayəndəsi Harlem Dezir Twitter hesabında yazıb ki, Anar Məmmədovun məhkum edən məhkəmə qərarı bir daha Azərbaycanda ifadə azadlığı və media azadlığında narahat verici tendensiyanın olduğunu nümayiş etdirir. Mən səlahiyyətli qurumları apellyasiya instansiyasında bu cinayət işinə nəzər salıb jurnalistə maneəsiz işləmək imkanı verməyə səsləyirəm, deyə Harlem Dezir vurğulayıb. Xatırladaq ki, martın 18-də Bakı Ağır Cinayətlər Məhkəməsində Eldar Mikayılovun sədrlik etdiyi hakimlər kollegiyasının hökmünə əsasən Anar Məmmədova 5 il 6 ay şərti azadlıqdan məhrum edilmə cəzası verilib. Azərbaycan hakimiyyəti qorxu atmosferini aradan qaldırmalıdır. Bu bəyanatla Amnesty International beynəlxalq təşkilatı çıxış edib.
Azərbaycanda ədalətsiz həbsdə olan fəalların azad edilməsi düzgün istiqamətdə bir addımdır. Amma Azərbaycanda qorxu və təzyiq abahavasını dəyişmək üçün daha çox səy göstərməsinə ehtiyac var. Bu barədə Amnesty International Hüquq Müdafiə Təşkilatının bəyanatında deyilir. Təşkilat Novruz bayramı münasibətilə 400-dən çox məhbusun əfv edilməsinə toxunaraq, ölkədə tənqidi səslərə görə uzun müddət həbs olunmuş gənc nidaçı fəalların, eləcə də Nardaran hadisələrinə görə həbs olunmuş Fuad Qəhrəmanının azad olunması xatırladır. Təşkilat yerli hüquq müdafiə təşkilatlarına istinad edərək hələ də 74 siyasi fəalın, jurnalistlərin və müxalif fəalların ədalətsiz olaraq həbsdə olduğunu qeyd edir. Martın 19-da Bakıda Azərbaycan Milli Bayramı Novruz münasibəti ilə ümumxalq şənliyi keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Novruz şənliyində iştirak ediblər. Martın 19-da Bakıda Azərbaycan xalqının milli bayramı Novruz münasibəti ilə ümumxalq şənliyi keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Novruz şənliyində iştirak ediblər. Dövlət başçısı və xanımı Bakının fəvvarələrin meydanına gəliblər. Bayram şənliyinin iştirakçıları dövlət başçısını və xanımını hərarətlə qarşılayıblar. Prezident İlham Əliyev sakinlərlə söhbət edib, Novruz şənliyinin iştirakçıları ilə xatirə şəkilləri çəkdirib. Sonra Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva burada Novruz yarmarkası ilə tanış olublar. Bugünlük bu qədər əziz tamaşaçılar. Yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.